uca milletim, yeniden senin azametin bu zalimleri korkutup 8 aprel mitingi öz hedefine çatıp artık hakimiyet korku telaş içindedir. Fevkalade müşavireler, yol kesmeler, avtobus marşrutlarının karşısını almak, rayonlardan gelenlerin karşısını almak, aslında razılık verilmiş mitinge bu kadar maniyeler yaratmak onun bir başa etrafıdır ki artık bu hükümet bu halktan korkur. Aziz vatandaşlarım, biz Azerbaycanlıların çok problemleri var. Ama onlardan en keskinlerinden biri de odur ki, bizim eşidilmemek problemimiz var. Bizim milletimizi hiçbir devlet organı, hiçbir vazifeli şahs eşitmir. Ona göre de ayrı ayrılıkta eşidilmeyen insanlar bir yere toplaşmaya, birlikte problemlerini seslendirmeye mehkumdular. Bizim öz problemlerimizi artık 10 binlerin diliyle, 100 binlerin diliyle talep etmek vaktimiz gelip çatıp biz hamımız birlikte mehpus dostlarımıza, mehpus Azerbaycanımıza azadlık talep edelim. Aziz vatandaşlarım, bugün burada İlham Əliyevin bu meydanla bağlı sözlerinden xeyli bəhs oldu. Hədə xalqı aşağılamağa cəhd eləmək, aqressiyaya çağırış, bunların hamısını başa düşmək lazımdır. Qorxuya düşmüş, qaçıb dağılmaqda olan komandasına ürək-dirək vermək istəyir. Ama orijinal bir adım da atmır. Bütün məğlub olan avtoritar liderler sonda belə eləyirlər. Sonda öz xalqlarına həqarət eləyirlər. Sonda xalqlarını hədəliyirlər. Və anlamadan uçuruma gedirlər. Və uçuruma gedərək məğlub olurlar. İlham Əliyev də məğlub olacaq. Əziz həmvətənlərim, Azərbaycan xalqı böyük bir mübarizə yolu keçib. Azərbaycan xalqı böyük mübarizələrdə bərkimiş bir xalqdır. İndi artıq onun qarşısını bu yollarla almaq olmaz. Bugün əslində siz böyük fədakarlıq eləyərək, bəziləriniz piyada, bəziləriniz taksi ilə bu meydana gəlmişsiniz. Faktiki siz icazəsiz mitingə gələn kimi gəlmişsiniz. Və sübut eləmişsiniz ki, artıq Azərbaycanda yeni bir mərhələ başlayıb. Bu yeni mərhələni səciyyələndirən cəhətlər Azərbaycan gəncliyinin bu prosesdə fəal iştirakıdır. Bu yeni mərhələni səciyyələndirən cəhət Azərbaycan ziyalılarının ana müxalifətə verdiyi dəstək, ana müxalifətlə, İctimai Palata ilə bircə hərəkət etməsidir. Bu yeni mərhələ mütləq və mütləq qələbə ilə nəticələnəcək. Aziz həmvətənlərim, bu gün dünyada lider nə qədər demokratik ya da yarım demokratik ölkə var. Onların yalnız 10-15'i öz halklarının sayıyla, mübarizəsiyle demokratiyanı bərqərar edir. Dolan halklara dünya kömək edir. Ama siz bizim halkımızın bəxtinə bakın ki, Azərbaycan halkı 2 dəfə 1918-ci ildə və 1992-ci ildə azad olan kimi öz daxili gücüyle
demokratiyanı diyor. Öz zafiri gücüyle durduğu demokratiyanı harici bilgilerin sayıyla verdi veriyorlar. Ona göre de ben bilmem ki bu defa artık ya değişir. Artık irticaya hariciden destek olmayacak. Azerbaycan halkının bir de toparlanması demokratiyanın galebesiyle neticelenecek. Azerbaycan halkı bizim atalarımız üçten deyip iki defa demokratiyanı kurduk. Üçüncü defa da kuracağız. Aziz hemvetenlerim, bu mübarize devamlı olacak. Bu mübarize devamlı olacak. Biz dostlarımızın hapisten azad olunmağını talep ediyoruz. Biz yeni parlament seçkilerinin keçirilmesini talep ediyoruz. Biz ülkede köklü değişiklikler talep ediyoruz. Biz demokratik yolla inkişaf talep ediyoruz. Eğer bu Azerbaycan'daki hakimiyet bizim bu demokratik taleplerimizi anlamasa, bizim bu adım adım sivil yolla Azerbaycan'a demokratiye getirme isteklerimizi başa düşmese, o zaman artık Kuba'nın numunesinde Azerbaycan halkı bir numune yaradıp, artık bizim hamımızın başımızın üstünde daha büyük bir güvve var. Göyde Allah, yerde Azerbaycan halkı el elemesinler ki bütün Azerbaycan Kuba olmasın. O gün uzakta değil. Eğer bu halkı eşitmeseler, eğer bu halkın hukukunu vermeseler, bütün Azerbaycan Kuba kimi ayağa kalkacak, azadlık talep edecek. Eşk olsun bu millete, eşk olsun sizlere. Sağ olun.